Ucar sakini dəm qazından boğularaq dünyasını dəyişib. Hadisə rayonun Qazyan kəndində qeydə alınıb. Kənd sakini Kəmalə Mehdiyeva hamam otağında olarkən dəm qazından boğularaq ölüb. Verilən məlumata görə, evdə tək olan Kəmalə Mehdiyevanın meydini həyat yoldaşı işdən qaydan zaman hamam otağında aşkarlayıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Meyit müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Ucar Rayon Şöbəsinə aparılıb. Faktla bağlı Ucar Rayon Prokurorluğunda araşdırma aparılır.